Avropa İttifaqı ilə tərəfdaşlıq barədə olan sazişə gəldikdə isə, yəni Avropa İttifaqı ilə əməkdaşlıq Azərbaycanın xarici siyasətinin prioritet istiqamətlərindən biridir. Amma saziş məsələsində çox təəssüflə qeyd etməliyik ki, bəzi belə deyək, ictimai dairələr tərəfindən bu məsələdə müxtəlif fərqli fikirlər səsləndirilir və məsələnin mahiyyəti ilə əlaqədar da bir qədər tanışıqları olmadan bəzən də ziddiyyətli və reallıqdan uzaq fikirlər səsləndirilir. Birinci onu qeyd etməliyim. Məsələdə demişəm, bunu ictimaiyyətimiz də bilməlidir. Azərbaycan Respublikası Avropa İttifaqı münasibətləri bərabər hüquqlu xarakter daşıyır. Azərbaycan Brüsseldən donor yardımları alan ölkə deyil. Məsələn, Ermənistanla götürək Avropa Birliyi münasibətlərini. Ermənistan Avropa Birliyi arasındakı olan saziş mexaniki qaydada standart bir formada hazırlanmış bir sənəd oldu. Çünki nəyə görə Avropa İttifaqının dediyi tələblər əsasında tərtib olunmuş sənəddir. Azərbaycan Respublikası 2015-ci ildən sonra, deməli sonuncu Riga samitindən sonra dövlət başçısının Brüsselə səfəri əsasında özü Avropa İttifaqı ilə müəyyən bir sənəd üzərində fikir mübadiləsi aparmaq üçün layihə təqdim etdi. Yəni bizim özümüzün diktə etdiyimiz şərtlər var. Bəli, bəli. Yəni biz bir tərəfli qaydada Azərbaycan heç bir tərəfin şərtlərini qəbul etmir. Azərbaycan Respublikası qarşılıqlı bərabər hüquqlu əsasda mövqedən çıxış edir. Avropa İttifaqı Azərbaycan arasındakı saziş məsələsinə gəldikdə isə burada biz hər hansı bir zaman yarışında deyilik. Birinci bir sualımı cavablandıraq. Orada bizim ərazi bütövlüyümüzlə bağlı hansı bir narahatlıq, bir sıxıntı var ya yox, konkret? Konkret yox. Nəyə görə? Bunun üçün bir qədər də o, belə deyək, burada ziddiyyətli fikirlərlə çıxış edən yoldaşlara, şəxslərə tövsiyə edərdim ki, Avropa İttifaqının öz sənədlərlə tanış olsunlar. Dövlətlərin ərazi bütövlüyünə hörmət, onun dəstəklənməsi Avropa İttifaqının özü üçün fundamental prinsipdir. Bunun üçün baxmaq lazımdır Avropa İttifaqının strateji tərəfdaşlığa dair sənədinə. Orada qeyd olunub ki, bütün dövlətlərin ərazi bütövlüyü, suverenliyi, sərhədlərin toxunulmazlığı bir mənalıdır, olmalıdır. İkincisi, Prezident İlham Əliyevin keçən ilin yayında Brüsselə səfəri zamanı tərəfdaşlıq prioritetləri sənədi imzalandı. Orada da bir mənalı şəkildə Azərbaycan ərazi bütövlüyü, suverenliyi və sərhədlərin toxunulmazlığına dəstək ifadə olunubdur. Başqa bir nümunə də göstərə bilərik ki, Şərq tərəfdaşlığının Brüssel samitinin yekunlarında qəbul olmuş bəyanamə. Orada da bütün şərt tərəfdaşlığı ölkələrin, o cümlədən də Azərbaycan ərazi bütövlüyünə dəstək ifadə olunmuşdur. Ona görə də burada hər hansı bir spekulativ yanaşmalara yol verilməsi düzgün deyildir. Ən azından belə fikirləri söyləyən şəxslər sənədlərə müraciət etməlidirlər. O ki, qaldı sənədin mahiyyətinə gəldikdə isə, qeyd etdiyimiz kimi, Azərbaycan bərabər hüquq tərəfdaşdır. Bir zaman yarışında deyilik. Məsələn, belə bir bərabər hüquq tərəfdaşlardan birini biz Cənubi Koreyanı göstərə bilərik. Cənubi Koreya ilə Avropa İttifaqı arasındakı olan danışıqlar 7-8 ildən artıq bir dövr ərzində davam etmişdi. Çünki nəyə görə? Hər tərəfin fərqli fikirləri, maraqları ola bilər. Azərbaycan Respublikasının öz iqtisadi inkişaf modeli var, öz iqtisadi prioritetləri var, daxili inkişaf modeli var. Bu ola bilər bəzi məsələlərdə Avropa İttifaqının inkişaf modelindən fərqlənir. Bu, bərabər hüquqlu tərəflər arasında normal olan bir prosesdir. Ona görə də Avropa İttifaqı ilə Azərbaycan arasında dialoq şəraitində, konstruktiv bir zəmində, sənəd üzərində də müzakirələr davam etdirilir. Məntiq də ondan ibarətdir ki, hər iki tərəfin maraqları nəzərə alınmaqla fundamental bir sənəd ortaya qoyulsun.